Dünənki havadan sonra heç bağ tərəfə keçmək istəmirəm. Düzü, dünən də hava belə yaxşı idi. Gün ortaya kimi bağda nə qədər iş görmüşdüm. Hələ çəkmişdim də o videom əlimdədir durur. Amma ki, heç ürək eləyib onu paylaşa bilmirəm. Neyse, bu da bir qismət imiş. O bir deyim var, deyirlər ki, bu dünya 5 günlük dünyadır. Xeyr, həqiqətən bu dünya saniyəlik dünyasıdır. Bilmirsən ki, bir saniyənin içərisində başa nə işlər gələ biləcək. Oturduğun yerdə həqiqətən başa nə iş gələcəyini heç kim bilmir. Heç kim həyatı ilə sığortalanmayıbdır da. Heç kim nə malıyla, nə mülküyünə, nə işi ilə, heç nəyinə belə, nətər deyim, belə böyük-böyük danışmasın ki, ay mən varımdıma, heç nə ola bilməz. Xeyr, bir saniyənin içində nələr dəyişə bilər, nələr ola bilər, onu heç birimiz bilmirik, düzü. Heç birimiz bilmirik. Bu da bir qismət imiş. Həqiqətən, yəni söhbət əkindən getmir. Əkindi yeri gəlsə yenə alıb əkərəm, amma heç bilmirəm, əkəcəm, əhməyəcəm, heç təzədən həvəs də yoxdur. Onu deyə bilmərəm, amma ki başqa ziyanları da olubdu. Neyse, bu da dediyim kimi, bu da bizim qismətimizmiş. İnşallah ki yaxşı olar. Allah hər kəsə kömək olsun, içində də bizə. Bizi heç bağa gələsi deyildim. Amma ki çox yazıb bu şeytan dərmanını məndən soruşanlar olmuşdu ki, nətər elədin ki, şeytanlar çəkildi getdi. Düzdür, bir dənə şeytan qalmayıbdı. Yəni nə qədər yağış yağsa da, neynəsə də gəlmir. Mən dərman tökmüşəm. Düzü, duzda çox tökdüm. Duzun da xeyri var, çox xeyri var. Amma duz elədi ki, yağış yağanda əriyib gedir də qalmır. Onda təkrar yenə gəlirdilər. Amma ki bundan istifadə eləmişəm. Çox-çox dərmanlar aldım. Heç birinin köməkliyi olmadı. Amma bunu alandan sonra köməkliyi oldu. Kim istəsə şəklini çəkib götürə bilər. Çünki yazanlar olmuşdu ki, bizim də ağaçları yeyir, əkdiyimiz əkinləri yeyir. Bunu saxlamışam. Dedim birdən onlar da yenə gəlib eləsə, yenə alıb tökərəm. Hələ ki yoxdur, nə qədər yağış yağsa da, neynəsə də hələ ki gəlmir. Çünki mən bunu aldım. Qonşu tərəfdə setqan qırağına tökmüşəm. Hər bir tərəfə töktüm də ona görə gəlmirlər. Xırda-xırda duzdan belə xırda olar, dərmandır, yaşıl rəngdəydi. Ha, yaşıl rəngdəydi, qurudu, quruydu. Elə götürüb səpirdiz. Harda ən çox hain tərəfdən gəlirsə, o tərəflərə səptim. Çox da yaxşı xeyrini gördüm. Dedim bunu çəkim görsədim, çünki çox-çox yazıb soruşanlar var. Ona görə çəkdim, göstərdim ki, kim istəsə şəklini çəksin, götürsün, alsın. Bu da ki, güllərim, inan ki, güllərimin hamısı tumurcuq idi. Qönçəsi var idi üstündə, səhərə bir günə hamısı çiçək açacaqdı. Neyse ta, bu da belə oldu. Olsun. Bu da dediyim kimi bir qismət imiş. Çeliklərimiz hamısı qızarıbdır. Buna baxın. Görün nə tər pis günə salıbdır hamısını. Hamısı qızarmış da. Yəni pis günə salıbdır dolu. İnan ki bir dənə meyvə falan qalmayıbdır ağacın üstündə. Hamısını töküb yerə. Yazanlar olmuşdu ki bu il bolluq olacaqdır. Məncə yox. Çünki zoğala falan baxın. Hamısı gilasdır, zoğaldır. Ağacın üzərində bir dənə, iki dənə qalıb ya qalmayıb da, hamısı tökülüb yerə. Xiyar heç qalmayıbdı. Pomidor şitirləri də düzdür qalıbdısa da, belə çubuğu qalıbdı. Atamla danışdım, atam dedi ki, bunları kökündən çıxartma. Kökündən çıxartma da. Bu qırılan yarpaqlarını dedi təmizdə, təzdən pöhrə verib göyləyəcək. İndi gözləyirəm ki, hava biraz açsın, yeri qurusun, sonra gələm təmizləyəm. Da bilmirəm başqa əkinlər də təkrardan alıb əkərəmmi, əhmərəmmi, onu deyə bilmərəm. Onsuz dediyim kimi artıq heç həvəsim yoxdur ki, nəsə alam əkəm. Lobyalar hamısı üstündə çiçək yerləri var idi, çiçək açacaqdılar bir iki günə. Hamısı bu vəziyyətə düşdü. Qarışqalara baxın. Qarışqalar da nətər yığışıb bura. Bunlar nə yığışıb bura görən? Elə bir göydən qarışqa yağıbmış. Hər bir yanda qarışqa var. Bayaqdan baxıram.
O tərəfdə də var idi, burada da var. Neçə yerdə belə kümalaşıblar. Niyə bilmirəm. Gözləyirəm biraz yer qursun. Çünki burada iş görmək olmaz. Biraz gəlib təmizliyə eləmək lazımdır. Həyətdə bacıda döndə bu göy-göyərtin hamısını, əzilən yarpaqlarını təmizləyədim bəlkə. Bəlkə təmizlədim. Onsuz turpu yolacaydım. Turp qutarıbdı. Ən çox heyfim gələn kahıdı. Çiyələkdir. Çiyələyin üzərin nəcürəydi da. Çox heyfim gəlirdi. Nəysə. Bu da belə olsun. Bu da bizim qismətimiz imiş.